Salam əziz izləyicilər, bugün biz sizə qat-qat xəmirdən sobada ləzzətli bir piraşki hazırlayacağıq. Biz çox bəyənirik, çox əla piraşkidir. Məsləhət görürük ki, siz də hazırlayasınız. Bunu mən yox, bacımın qızı hazırlayacaq. İndidən təşəkkürümü bildirirəm. 2 stəkan un lazımdır, 1 paçka sana yağı, 200 qram xama, biraz da duz. Unu artıq biz qaba əlavə eləmişik. Bir paçka sana yağını törkadan bu cür keçirdirik. Sana yağı soyuducudan çıxmalıdır, bərk olmalıdır. Bunu kərə yağı ilə də əvəz edə bilərsiniz, bu zövqdən asılıdır. Xamanı və duzu əlavə edib xəmiri yoğururuq. Xəmir yumuşaq xəmir olur və ələ yapışır, narahat olmayın. Xəmrimiz hazırdır. Pinqvin klokuna keçirdirik və buzxanaya qoyuruq düz 3 saat. 3 saatdan da artıq qoya bilərsiniz. Ən azı 3 saat qoymaq lazımdır. İndi isə soğanı qoyuruq. Burada 3 soğan var. Orta boyda soğandır. Biz iri-iri doğramışıq və duru yağla qoyuruq. Soğanımız qoruldu, bu cür oldu, bəsdir. Biz toğun döşətini götürmüşük, suda pişirmişik, bu cür didmişik və biz bunların hər ikisini, soğanı da, toyğun döşətini də ət çəkən maşınından keçirdirik və bura duzunu, istiyotunu, sarı kökünü əlavə edirik. Bu zövqdən asılıdır, kim istəsə vurmaya bilər. Və bunun yerinə də çəkilmiş ət də vura bilərsiniz. Yəni, bu zövqdən asılıdır. Soyuducudan çıxardırıq xəmirimizi. Xəmirimiz biraz yumuşaldı. Hissələrə bölürük və bu cür yayırıq. Unlamaq lazımdır, çünki ələ yapışır yağlı olduğu üçün və bu cür kəsirik. Zövqdən asılıdır kəsmək, nə cür istəsəz kəsə bilərsiniz. Və içlikdən qoyuruq, zirinç də əlavə etmişik, bu da zövqdən asılıdır və bu cür qatlayıb hər tərəfini bərk edirik və qabaqcadan qızdırılmış 180-200 dərəcədə 15-20 dəqiqəyə pişiririk, üzərinə yumurtanın sarısını çəkirik. Artıq piraşkilərimiz hazırdır, çox ləzzətlidir, siz də hazırlayın, nuş olsun. Günel, çox sağ ol. Yenə də təşəkkür edirəm. Əllərinə sağlıq, maşallah. Videomu bəyəndiysəz, kanalıma abunə olub like etməyi unutmayın. Sağ olun, Allaha əmanət olun.